Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Vətən müharibəsindən sonra özünə gələ bilməyən Nikol Paşinyanın vəziyyəti indi daha da rüsadır. Soroşçu başnazir son dövrlər attığı addımlarla sərhədlərini belə qoruyan Rusiyanın üzünə ağ olur. Məsələn, Avropanın Müli misiyasını Ermənistan sərhədinə gətirir. Putinin iştirak etdiyi Şanxay Əməkdaşlıq Təşkilatının sammitinə qatılmır. Ölkəsinə gələn kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının baş katibi ilə görüşdən qaçır. Əvəzində NATO baş katibi ilə görüşür və nəhayət ABŞ-ın irəli sürdüyü sülh müqaviləsini imzalamağa tələsir. Bütün bunların hamısı Paşinyanı Rusiya ilə üz-üzə qoyur. Belə bir vəziyyətdə Putin Azərbaycan və Ermənistan liderlərini yenidən üç tərəfli görüşə dəvət edir. Sual yaranır. Bu görüşdə Rusiya liderinin Nikolun ona qarşı xəyanətinə reaksiyası necə olacaq? Daha ətraflı Baku TV-nin süjetində.